boynunda gəzəydim, qoynunda gəzəydim yenə xəyallı. Qarabağ elinin yaylağı Şuşa, ceyranlar bəslədin yanağı xallı, ahu gözlərin oylağı Şuşa. Cıdırın gözəllər seyrəngahıdır, Kirs dağın dumanlar səzdəcahıdır, bulağın nətavan nişancahıdır, Nəvvabın seydin ocağı Şuşa. Şuşanın gözəli ürək dağlayır, cavanı şeirlə coşub çağlayır, körpəsi muğamat üstə ağlayır, musiqi beşiyi ocağı Şuşa. Sarı baba məskəni sən hər dağın, Topxana harda var xarı bülbülün, Cabbarın seydin xanım bülbülün, kim doyar səsindən yaz çağı Şuşa. Valihəm hüsnünə mən valih olum, otuna düzünə qonan şeyh olum, dağına daşında əsəm meh olum, qoy öpün bu dağı torpağı Şuşa. Və inşallah arzu eləm tezliklə Valih müəllim yenə də atam o günlərə qayıdacaq.